Hər kəs salam. Bu gün Astaradayıq. Bu gün uduzduğumuz oyunun cəzasını çəkməyə gəlmişik. Cəzanı kimlə birlikdə eləyəcəyik? Biz bu günləri gəlmişik Astaradayıq. Uduzduğumuz oyuna görə gəlmişik cəzamızı çəkməyə. Və ilkinlə bu günləri hara edəcəyik? Salam əxi brat qardaşım. Salam Burat, necəsən? Nə var? Gəl öpüm sən. Keçək videoya. Əslində biz fərqli attraksiyonlarda sizinlə birlikdə əylənəcəyik. Desənə. Biz cəzalı penalti oyununda uduzduq və cəzamız Astaraya gelib düyü almağa. Gedirsiniz Astaraya və Astara düyüsünü alıb gətirirsiniz Lənkərana. Və bu gün biz sadəcə bura düyü almaq üçün deyil, həmçinin müxtəlif attraksiyonlarda əylənmək üçün gəlmişik və bütün bunları sizinlə birlikdə edəcəyik. Və sizin də izləməyinizi, baxıb bəyənmənizi tövsiyə edirəm. Dur o. Yaşından başından utanç. Burat, nə edək indi? Hansı tərəfə edək? Ayzan Burat, əxi qardaşım. Burat, hara edək indi zarafatsız? Çünki Gedək düyünü alaq. bəlkə gedək elə əylənək, ən yaxşısı. Sonra gedib onların düyüsünü alarıq. Hara gəlmişik? Hal-hazırda biz kartingdəyik və burada ikimiz yarışacağıq. Və Astarada karting sürüb öz dostumu udacağam. Zırt. Açıqı tax, məndən danış. Belə, bunu bağlamada da kör oldum axı. Onun nəfəsi səsizcək onsuz. Nəfəsim çatmır. Bu aspirincisi, bunu biləcəm, mən boşum. Mən bunsuz sürsəm olmaz. Əla kimi. Mən ürəyim bunda sıxılır onsuz da. Kaskları dəyişdik axı. Yox, nə olar? Əla. Udacam səni Məhəmməd! 3, 2, 1, başla! Və budur, mühərriklər işə düşdü, səsi eşidirsiniz. Yarış başladı. Uşaqlar, sürət həqiqətən çoxdur, bu dəllikdir. İlk dövrə, ilk döngədədirlər. Bu döngələrdən maşını döndərmək hər oğlun işi deyil. Amma ilkinlə Məhəmməd bacarırlar. Artıq ikinci dövrədəyik. Çox sürətli gedirlər, başa-baş gedirlər. Girdim bir şey. Sürət azalmaq bilmir, əksinə pedal axıra qədər basılır. Amma Məhəmməd Süşanı elə saxlayıb ki, halal olsun. Məhəmməd deyəsən biraz fora verir, amma bəlkə də vermir. Dördüncü dövrə başladı, finişə lap az qalır. İndi səhv eləmək olmaz. Balaca bir diqqətsizlik hər şeyi məhv edə bilər. Və son dövrə, sonuncu dövrə, hər kəs ayaqdadır. Və son dövrə, hər kəs ayaqdadır. Son döngələr, ürəyimiz ağzımıza gəldi. Finiş xətti görünür və budur. Qanı mənimdir! Qanı mənimdir! Bitti! Məhəmməd son nöqtəni qoydu. Möhtəşəm yürüyüşüdür. Halal olsun. Qələbə mənimdir! Yenə gözlərim doldu. Qələbə mənimdir! Yenə gözlərim doldu sonuna. Nə danışsan? Çadırğız məni. Çadırğız məni. Gəl sənə studenkadan durmağa bilmir. Bağışlayım. Bağışla. Rasim. Rasim, əla. Hamınızı Astarada karting yerinə gözləyirik. Allah səni kahretsin canım, mənə karting lazımdır, bolum ağrıyır. Gözlərimə toz dolub, Allah. Açıqın olsun. Gözlərimə toz Amma dolub. şeyi də bağlamamışdım ola. Gözlərimə toz dolub. Sən şeyi bağlamadın, zəşikdən. Yox, aşkı ilə necə görəcəm mən, ağıllı. Sən heç mənim maşınımın təkərinin tozu da ola bilməzdin. Niyə? Sən tez başladın burası, mənə Mən tez başladım. Amma mənim maşınım orada ləssətli mi? Ləssətli. Danışma. Sən də, adam babası ilə belə danışır. Yaşından başından utanır, məndən yarışsan. Mən bu yarışı qəbul etmir. Bu yarışı qəbul etmir. Bu oyun cığalçılıq idi. Çünki məndən tez başladı. Kadrlarda da görünür özdə. Ala, yatdan oynayaq. Mən dedim. Və bura haradır? Bura zirvə kartingdir. Astaradadır, hamımızı gözləyirik. Gəlin, əylənin. Çox maraqlıdır. Astara düyüsü almağa edirik ilkindən. Bayaq idi. Bayaq ili nə idi? Dinən də. Dinən getdik də. Getdik. Gətirmirsən indi bizi bura. Hardan bax düyü alaq indi, hə? Valla burada mağazalar var. Mən də görmürəm onsuz. Məcbur gedib bir yer tapıb alacağıq onsuz da. Gəl gedək. Yox ki. Nə? Baxaq da indi. Baxaq kimin dükanına girib kimin düyüsünü alacağıq.
Düysün ama. Yəni baxaq da nətər olur. Oy ya, Astara düyüsünü tapdıq. Gedirik indi Astara düyümüzü alaq və yola çıxaq. Əla, getdik düyümüzü almağa. Burada çeşid və çeşid düyülər var. Burada sizin də reklamınız ola bilər. Mənim Hüseyn, bax gör hansı ucuzsa onlardan alaq. Onsuz da olan mədəsində Zibil yeşiyi kimi zibil şeydir. yeşilmiş bir şeydir. Heç Biz nə onsa başa qiymət deməyiblər ki, biz onsa hansını istəyirik onu alırıq da. Bəli. Mal almırsan. Burada Haşimi düyüsü var. Süper Haşimi düyüsü əla növdə özüdə. Allah ən ucuz hansıdırsa ondan Onsuz da götürəcək. biz bunlar üçün bunu alsaq, onların mədəsi qəbul eləməz. Sonra roqazad verər, pis olarlar. Düzdür, mən razıyam. Zibil yeşiyi onların mədəsi. Ən ucuzu 1 manat 60 qəpik. Haşimi xırda. Onlar bunu görsələr şoka düşəcəklər onsuz da. Astara düyüsü dekortunda var. Dekor deyil, rekorddur. Rekord demiş. Reks Amma oldu. bunu qəşəngdir ya. Bunu pişirər evdə biz özümüz yeyək. Onlar üçün ucuzuna var, özümüz üçün bahalsın. Nə deyim vallah. Nə bilim vallah. Hələ Ruslan da İbrahim də onsuz da yəni itələ getsinlər. Hə də valla. Onu seçmədən başlayaq çıxın. Buyurun. Haşimi düyüsü əla növ alırıq və Rahatca zəhərlənə bilərsiniz. rahatca zəhərlənsinlər bunlar. Artıq çıxa bilərik yola. Acımışam Allah haqqı. Ki düyünü bir şey elə burada yeyək də. Yox abi. Neynəyək onda gedək ya bir yerə gedək. Ya evə qayıdaq ən yaxşısı. Evə qayıdaq, evdə yeyək də. Düyünü özümüz bişirək. Özü yəni. göbələrlə Özümüz zadla. bişirək. Qardaşım, Özümüz bişirək. İnsanlara başım. Ben düyünü özümüz sağmışdı. Onsuz onlar Özümüz neydi? yeyərik. Onsuz onların Biz arasında. bir hissəsini verərik onlara, pişo da. Hadi bir qaşıq əyəsin Hə. verək dadımlıq. Deməmişik, biz deməmişik yemək bişirib verəcəyik. Bəli. Pişo da. Onu yeyək. Getdik. Tamam, gedək. Götür düyünü. Ya da mən götürdüm. Gedək abi. Biz Astaraya gəldik. Düyümüzü də aldıq. Haşimi düyüsü. Çox əla, ideal bir düyüdür. Və indi artıq məncə Astarada artıq bu günləri keçirdiyimiz vaxt bəsdir və artıq uşu qayıdaq öz şəhərimizə. Beləliklə videomuzun sonuna gəldik. Hava da onsuz da qaralır. Bu bizim ikinci videomuzdur. Dəstək Tamam. olmağınızı gözləyirik. Dəstək olun və bizi də qaldırın.